düşündünüzmü uşaqlara mayını hansı formada vermək lazımdır? Əlbəttə ki, südəmər uşaqlara içməli su verilməsinin iki yolu vardır. Birinci, qaynadılmış adi su və ya hər hansı hazır qablarda satılan sular və qaynadılması tələb olunmayan sular. Çünki onların qaynadılması hətta zərərli hesab oluna bilər. Suisi uşaq suları vardır ki, bunlar məhz uşaqlar üçündür. Suya şəkərin əlavə olunması isə təbii ki, məsləhət deyildir.